Uşaqların ən gözəl məqamı analı atalı günlərimiz idi. Ondan yadda qalan heç nə ola bilməz. Kişini kişi eləyən qadındır. İkinci dəfə xəyanət eləyən bir insanı bağışlamaq, o adama bıçağı oradan çıxardıb təzdən verməkdir ki, gələ təzdən bir də vur. Mən, nə qədər mən? Əcəba bu dünyada səndən bir başqa bir mən yoxdur mu ki, sən o mənlə danışasan? Hamı xəyanət eləyir. Kişi xəyanət eləyərdi. Harada yazılıb o? Mən Kamran Yunis, aktyor, kino aktyor da demək olar, çünki artıq teatr aləmində yoxam. 1974-cü il dekabrın 5-də Bakıda dünyaya gəlmişəm. Uşaqlığımdan çox şeylər yadımda qalıb, amma uşaqlığın ən gözəl məqamı analı atalı günlərimiz idi. Bundan yadda qalan heç nə ola bilməz. İnsan anasını, atasını itirəndə dərk eləyir ki, ömrün ən gözəl illəri, günləri atalı, analı günləri idi. Sonra xırda detallara geçsək, o qədər şeylər var ki, at sürməyimiz, kəndə getməyimiz, babamızın bizə hazırlayıb verdiyi yerdə bardaş qurub oturardıq, babamızın yanına gedəndə. Yeri gəlmişkən deyim ki, hər dəfə mənə Seyid deyirlər, Mir Yunis deyirlər, filan deyirlər. Yox, Mir Yunis deyiləm, mənim babamın adı ümumiyyətlə Balakən rayonda Molla Yunus kişi kimi tanınırdı. Allah qəni-qəni rəhmət eləsin. Kamran Molla Yunis. Molla Yunus babamın adıdır. Onun yanına gedərdik yay tətirlərində. Onun bizə südlü çay. Sonra gördüm ki, Azərbaycan çox yerində o südlü çayı görməmişdim. Sonra illər sonra gördüm ki, sən demə İngiltərədə belə bir südlü çay olurmuş. O vaxtı sən demə babamız bizə İngiltərə variantı olan südlü çay. Sonra orada Balakəndə Katex çayı var, ora gedməyimiz. Mustafa Süfi küçəsi, ömrümün ən gözəl illəri, uşaqlıq illəri, ən gözəl illəri. Aktyor olmaq istəməyim, o yolda keçdiyim bütün əziyyətlər, əzablar, çünki hamı deyirdi ki, fərqli bir sənət seç, bir kişi sənəti seç, sən də yetdin bir sənət seçdin və illərlə niyəsə görə Biz deyəndə biz sənətçilər, mən, heç kimin adından danışmıyım, öz adına və sübut eləməyə çalışırsan ki, mən böyük bir sənətin yolçusuyam, mən böyük bir yolun yolçusuyam və illərlə bu yolu gedirsən və illərlə sənə dəyər verməyən insanlar, elə ki, bir balaca gəlirsən, ad sana çatırsan, bir məqam sahibi olursan, o məqamda səni saymayanlar sənin qabağında gəlir az qala. Az qala qəribə bir təzim formasını alırlar və onda qürur duyursam ki, nə yaxşı ki, mən bu yolla getdim və nə yaxşı ki, bu yolun layiqli tərəfi ilə getdim. Çünki layiqsiz tərəfi bu dəqiqə yetərincədən çoxdur. Özünə dəyər verməyən, sözünə dəyər verməyən, baxışına, gözünə, addımına, izinə dəyər verməyən o qədər insanlar gəlirlər, sənətçi olurlar ki, özləri cəhənnəm. Yolumuzu çirkləyən o qədər insanlar var ki, məsləyimizi, gedib çatmaq istədiyimiz o məqamı murdarlamaq istəyən o qədər insanlar var ki, nə yaxşı ki, mən o yolla gedmədim. Mən bu yaxınlarda ümumiyyətlə həmişə dediyim sözdür, həmişə deyirəm ki, nə yaxşı ki, mən aktyor olmadım. Bu söz deməkdən zövq alıram. Çünki niyəsə görə göyə azlıq çoxluğa tabi edir. Mən bəzi aktyorları görəndə özüm-özümə deyirəm, nə yaxşı ki, mən aktyor olmadım. Əgər aktyor sənəti budursa, aktyor yolu budursa, nə yaxşı ki, mən aktyor olmadım. Ümumiyyətlə, insan gərək mükəmməl olsun. İnsan mükəmməl olsun. Mənim üçün hər şey ali olmalıdır. İstəyir dostu, istəyir sevgi, istəyir övladlıq, istəyir qardaşlıq, istəyir bacılıq, istəyir vətəndaşlıq.
Hamısı mükemmel olmalıdır. Eğer bir şey mükemmel değilse, o yolu gitmeyin ne mənası var? Dostluq eləməyin nə mənası var? Eğer dostumun demirəm, dar məqamında, dar yox, belə tük qədər bir hansısa bir çətinliyə düşərsə, eğer mən orada yoxamsa, mən onun dadına çata bilmirəmsə, mən onun köməyinə yetə bilmirəmsə, bir baxışla, bəzən bir nə bilim, bir sığalla, bir nəvazişla onun dadına çata bilmirəmsə, onda nə dostluqdan danışaq, nə hansısa başqa dəyərlərdən danışaq. Dostluq ali məqamdır. Bəlkə də Allahın bizə təhdük 1, 2, 3, 4, 5 verdiyi ali dəyərlərdən birisidir. Ki, ona layiq olmaq lazımdır. Nə yaxşı ki, həyatımda elə dost var. Yəni, bu həyat yolunda bilirsiniz, biz dünyaya insan olaraq gəlirik. Və bizim var olmamızda, bizim içimizdə, iç dünyamızda hər şey var. Orada dost da var, oğul da var, ata da var, ana da var. Cins olaraq fərq eləmirsən. Bu dünyaya erkək gəlmirsən, ya dişi gəlmirsən, fərq eləmir. Çünki atalar bəzən ana olur, analar bəzən ata olur. Qardaşlar bəzən bacısına bacı olur, bacılar bəzən qardaşına qardaş olur. İnsan gəlir dünyaya. Heç vaxt onun cins fərqi yoxdur. Dostluq ali bir dəyərdir. Nə yaxşı ki, Adil Azay var. Yəni, Adil Azay mənə həyatda bu dəqiqə hal-hazırda var olanda. Yəni, mən ustadım Vaqif İbrahimoğlu'la da dost olmuşam. Mən sənə dostlar çox itirmişəm. Dost nədir? Dost arxadır. Dost dayaqdır, dost dağdır, dost səni işığa çıxaran yoldur, dost hər şeydir. Tire ardınca, dost arxadan vurandır, dost səni satandır, dost sənə xəyanət eləyəndir eyni zamanda. Çünki biz ən dəyərli sirlərimizi dostlarımıza açırdıq zamanıyla. Və sonra o ən dəyərli sirlər bıçaq kimi kürəyimizə saplanırdı və biz anlayırdıq ki, bu insan dost deyil. Və nə yaxşı ki, mən həyat yolunda belə baxıram, zaman-zaman dəyərli insan, məsələn, Adil Azayın oturam, hərdən söhbət edirəm, ürəyimdə hər saniyə bir şey gedir ki, nə yaxşı ki, bax, belə bir dost var. Baxmayaraq, aramızda 5, 10, 15, heç fərqinə varmamışam indi yaşımı ki, aramızda neçə yaş fərq var. Amma bax, belə dost var. Amma bu həyatda yaşayırıq, ömürdür, gündür. Bəlkə bir ildən sonra deyəcəm, nə yaxşı ki, filan kəs kimi bir dost var, filan kəs kimi bir dost var. Amma bugünsə sevdiyim insan mənə dostdur. Mənə dostdur, yoldaşdır. Bu həyat yolunda birgə addımladığım, mənim əqidəmə, yoluma, məsləyimə, mənim mənəviyyatıma, mənim nəfəsimə, baxışıma, hər addımma dəyər verən, dəyərləndirən, qiymətləndirən, yanlışımda mənə doğru yolu göstərən hər bir insan mənə dostdur. Bu mənada dost qiymətli bir varlığıdır. Allahın bizə ən böyük lütflərindən biridir. Sevgi hər şeydir. Sevgi hər şeydir. Sevgi dünyadır. Estağfurullah, bugün yazmışam. Sevgi Allah'dır. Sevgi Allah'dır. Biz sevgini o kadar daraldıb, belə bir az qala gətirib, bunu mən belə deyəcəm, istəsəz silin, istəsəz saxlayın. Biz sevgini gətirib çıxarmışıq, üzr istəyirəm, yataq münasibətlərinə. Sevgi odur. Sevgi Allah'dır. Allah sevdi Adəmi yaratdı. Sevməsəydi yaratmazdı ki. Adəmi bekar gördü, Adəmi qəmli gördü, kədərli gördü. Ona görə Adəmi belə xoş görmək üçün Həvvanı yaratdı. Adəm Həvvanı sevdi, cənnətdən qovuldu. Sevməsəydi qovulmazdı ki. Sevdi və bəşər övladı yer üzünə gəldi.
İnsan sevdi mədəniyyət yarattı, insan sevdi musiqi yarattı, insan sevdi övlad yarattı, insan sevdi ağac əkdi, insan sevdi çiçək əkdi, insan sevdi ocaq yandırdı, ətrafında oturub qızınmaq üçün, bəlkə də bir nəsə nağıl mı, əsatir mi, bir nəsə bir söhbət eləməyə. Çünki ocağın sehri var idi, istiliyi var idi, sevgisi vardı. Ocağın insana, insanın ocağa. Sevgi ali bir hissdir. Sevgi gedən yerdə heç nə qalmır. Sevgi gedən yerdə faciələr başlayır. Sevgi gedən yerdə kasıb olur, varlı olur insanlar. Sevgi gedən yerdə yaltaqlıq olur, riyakarlıq olur, əqidəsizlik olur, əxlaqsızlıq olur. Sevgi hər şeydir. Hər şeydir. Sevgi ana deməkdir, sevgi ata deməkdir. Sevgi bir insanın gözündən axan bir damcı yaşın bizim ürəyimizi cız eləməsidir. Sevgi başqa şeydir. Dünya ona görə məhv olursa, dünyada sevgi yoxdur artıq. Yoxdur. Dünyada sevgi ərşə çəkilib, buxarlanıb. Dünyamız sevgiyə həsrət qalıb deyə Xocalı baş verir. Xəlilzadənin belə bir sözü vardı. Hətta düşmənlərinə duz çörək verən xalqım. Şeirin özünü demək istəmirəm. Hətta düşmənlərinə duz çörək verən xalqım. Sevgi hətta düşmənlərinə də saygı ilə o Troya filmində deyir ki, hətta düşmənə də hörmət eləməyə, düşmənə də saygı göstərməyə bacarmaqdır. Böyüklük, sevgi. Sevgi başqa şeydir. Sevgi o 44 günlük müharibə dövründə yadıza gəlir, bizim əsgər girir bir otağa görür körpə bir uşaq var. Bax, o sevgidir. O uşağı olan sevgi deyil, ha. O əsgərin ürəyində olan sevgidir. O əsgərin ürəyində olan insanlığa olan sevgidir. Sevgi çox ali hissdir. Sadəcə onun bir kiçik bir atributu kimi Allah Taala bizə bir sevdiyimiz bir qadını bəxş edir. Bir qadını bəxş edir ki, sev. Dünyasa tək ağrıyından ibarət deyil, ağın yanında qara dolmalıdır. Bunun müqamında Allah Taala bizə bir nəfs də verib və ya verir. Və o nəfsin müqabilində bizi yoxlamaq mı istəyir? O cənnət, cəhənnəm üçünmü, nə üçünsə mi? Ki, nəfs tamah güc gələndə insan dönür canavara. İnsan sevgisinə xəyanət edir nəfs ucbatından. İnsan vətəninə xəyanət edir nəfs ucbatından. Nəfs sevginin əks tərəfidir. İnyanın bir qara tərəfidir. Sevgi alisdir. Nəfsə çox gedməyim, sevgini deyim elə ki. Sevgi alisdir. Ki, bu dəqiqə dünyamızda çox az qalıb. Hətta siqnal verir maşınımızın benzin qutarandaya kimi ki, qutarıram. Əmin olun, Allah var və bu boyda təbii fəlakətlər, bu qədər çaxnaşmalar, bu qədər vuruşmalar, bu qədər müharibələr həmin sevginin qutarmasından gəlir. Mən belə duyuram. Belə. Qadın. Qadın hər şeydir. Qadın dünyadır. Qadın hər şeydir, hər şey, hər şey. Qadından danışıram, ha, dişidən danışmıram. Hər dünyaya gələn dişi varlıq qadın olmur. Hər dünyaya uşaq gətirən qadın olmur, ana olmur. Doğrudur. Qadın böyük qüvvədir. Qadın anadır. Qadın bacıdır. Qadın dünyadır. Necə ki, dünya təbiətə ağac doğur, yaşıllıq doğur, hər şey doğur. Qadın hər şeydir. Güya ki, qadını Allah Taala kişinin qabırğasından yaradıb. Deməli, o qabırğa o kişinin özündən daha dəyərliymişmiş.
kişi və qadının böyüklüğü ondadır ki, qadın o vaxt böyük olur ki, o böyüklüğünün müqabilində bunu kişinin gözünə soxmur ki, mən böyüyüm və kişini böyük tutur. Çünki dünyanın ən böyük haqanları, sultanları qadının müqabilində o gəlib o nöqtəyə çatırlar. Yəni, Şeyh Şamilin misalında deyir ki, necə oldu sən belə böyük oldun? Deyir, valla deyir, evə girirdim, həyat yoldaşım dururdu ayağa, sonra uşaqlar durdu, sonra qonum, qonşu, belə-belə. Bir də gördüm ki, mən gəlirəm, bütün millət durur ayağa. Qadın. Kişini kişi eləyən qadındır. Dünyanı dünya eləyən qadındır. Qadın, qadın. Amma əsl qadın. Qadın sözünə, xanım sözünə, xatun sözünə layiq olan xanım. Amma yenə də vurğulam, altından da xətt çəkirəm. Hər dünyaya gələn erkək kişi olmur. Hər dünyaya gələn dişi də qadın olmur, ana olmur. Yox, qorxmuram. Sevirəm. Sevirəm. Keçiddir də. Doğulduğum anı bilmədiyim kimi, yəqin öldüyüm anı da bilməyəcəm. Mən ölümü çox sevirəm. Bu o demək deyir ki, mən ölmək istəyirəm. Yox. Allahdan hər şey, Allahdan gələn hər bir şey gözəldir. Hətta xəstəlik belə mən deyərdim ki, Allahdan gəlmir. Bu sadəcə bizim elədiyimiz əməllərin məntiqi bir töhfəsidir bizə verilir. Ölüm məqamında çəkilən əzablar elədiyimiz hansısa səhvlərdir yığılıb, o məqamda sadəcə imtihan olaraq o səhvlərin arasından keçirik. Sadəcə o xəstəlikdir, adını xəstəlik orada qoyuruq. Ölümdən yox, qorxmuram. Ölüm Allahın bizi toxum kimi götürüb yerə əkdiyi məqamdır. Ki, bəlkə də o dünyada necəsə doğulacaq. Buradan bizi bastıracaqlar toxum kimi. Biz o dünyada, yəqin o bir dünya var kimi, əgər inansa, o dünyada doğulacaq. Necə bilmirəm, nətər bilmirəm. Ömər Xəyyam deyir, o dünyadan gedib, o dünyaya gedib qayıdan yox ki, bilək, o dünya necədir, nətərdir, onu biz bilmirik. Amma ölüm gözəl məqamdır, gözəl məqamdır. Şərəfli ölmək daha gözəldir. Bütün çabalarım əslinə qalanda, şərəfli yaşayıb, şərəfli ölməkdir. Ölməkdən də savayı bir şey var, daha hamı ölür. Amma sən öləndən sonra sənin arxonca nə deyəcəklər? O qədər mahiyyət kəsb edən bir şey deyil. O qədər şərəfsiz insanlar görürsən ki, yəni, öləndən sonra isə onun şəxsiyyəti haqqında işinə bilmirlər. Tutaq ki, deyilər, falan gözəl bəstəkar olub. Amma tanıyırsan, bilirsən ki, o şərəfsizin bir soru bağı. Önəmli olan şərəfli yaşamaqdır. Mənə elə gəlir ki, şərəfli yaşayan adam şərəfli də ölür. Mənə elə gəlir. Biz ki, insanları yaxşı tanımadığımızdan özümüzü yaxşı tanıyırıq. Biz özümüz son nəfəsimizə yaxın biz biləcəyik ki, hər bir çəkdiyimiz əziyyət, hər bir o xəstəliyimiz, planımız nədən gələcək, niyə gələcək? Çünki birinin haqqına girəndə o haqqın məntiqi cavabı olaraq burada səndən bir sorğu, ya buradan bir bəla sənə gələcək. Bu mütləqdir. Ona görə ləyaqətlə, şərəflə, gözəl yaşamaq lazımdır ki, ölümün də gözəl olsun. Bu qədər. Xəyanət. İndi belə düşünürəm. Sabah nə deyəcəm? Sabah bu sualı versiniz, bəlkə də başqa şey deyərəm, bilmirəm. Xəyanət. Qəşəyin sözdür, bax, xəyanət. Amma, yox, elə tez cavabı verib qutarmayacam, uzadacam. Xəyanət. Xəyanət biz birinci deyən kimi biz fikirləşirik ki, tutaq ki, bir qadının kişiyə, bir kişinin qadına xəyanət yox. Xəyanət elə balaca söz ola bilməz. Vətəninə xəyanət. Elinə xəyanət. İnsanına xəyanət. Millətinə xəyanət. İnsanına xəyanət. Ən dəhşətisi öz ocağına xəyanət. Ocaq dediyim evdir.
ocağına xeyanət. Bizdə dedə babadan belə bir söz var, deyir, ocağa tüpürməzlər. İnsanlar var, öz ocağına xeyanət edən insanlar var. Onlar 5 gün, 10 gün, 1 ay, 1 il, 5 il xoş yaşaya bilərlər. O ocağını elədiyin xeyanətə görə nə baxsa Allahın bəlasına gəlir insan. Millətinə elədiyi xəyanətə görə mütləq insan bəlasını bulur, bu mütləqdir. Xəyanət elə belə keçmir. Əgər ki, nəzərə alsaq ki, bu dünyada ilahi bir qüvvə var və o qüvvənin adı fərq eləmir, Tənqridir, Tanrıdır, Allahdır, Qaddır, Boqdır, nədir, fərq eləmir. Əgər o varsa, bir ilahi həqiqət varsa bu yer üzündə, heç nə bağışlanmır. Və bağışlanmayacaq da, bağışlana da bilməz. Xəyanət də eynən. Sadəcə olaraq insanın kamilliyi ondadır ki, xəyanət edən insanı tanısın. Xəyanət nədir? Bayaq dediyim o, kürəyimizə sancılan bıçaqdır. İkinci dəfə xəyanət edən bir insanı bağışlamaq, o adama o bıçağı oradan çıxarıb təzdən verməkdir ki, gələ təzdən bir də vur. Bir də vur, bir də vur, bir də vur. Onda adama deyərlər ki, o xəyanət edən dəli dövrə, sən dəli. Ki, o bıçağı oradan çıxarıb təzdən ona verirsən. Xəyanətdən iyrənç heç nə yoxdur. Yalan danışan insan yalan danışacaq 5 gün, 10 gün özünə ziyan vuracaq. Məni aldadacaqsan, mən bura, məsələn, gedəcəm, görəcəm, orada yoxdur, deyərəm, yalandı deyə mənə. Yalanın ömrü bir yerə kimidir də, 40 gün. Tutaq ki, lab 40 gün olmadı, oldu məsələn, 1 il, 2 il. 3 il, 5 il, fərq eləmir. Amma xəyanət əhv olunmur. Nə Allahdan, nə bəndədən fərq eləmir. Əhv eləyən adam əslinə qalanda ona yox, özünə xəyanət eləyir onda. Və insanın özünün özünə elədiyi xəyanət bədbəxt yazıq adamın alına. Mən belə şeylərə biraz inanmıram. İnsanın yol yoldaşı dəyərlidirsə, ürək verib, könül verdiyi, ürəyini sitdiyi bir insan dəyərlidirsə, depresiyazadır, onlar boş-boş şeylərdirlər. İnsanlar yalandan, sənətçilər yalandan o özlərindən uydurublar. Mən depresiyadayım, gözlərim aydın. Deməli, sənin yol yoldaşın dəyərlidir. İnsan yıxıla bilir də, fərq eləmir, fiziksəl yıxılmadan danışmıram. İnsan mənən yıxıla bilər. Əgər sənin o yıxıldığın məqamda əlindən tutub səni oradan dartıb çıxardan bir insan yoxdursa, onda bədbəxt insansın. Deməli, boşuna yaşamsın. Boşuna yaşamsın. Depresiya sözdür. Sözdür. Yox, elə şey yoxdur. Var, niyə yoxdur? Var. O yol yoldaşını düzgün seç ki, o depresiyadır, nə bilim, filandır, belə-belə boş-boş şeylər olmasın. Ola bilər, əsəb olarsan bir saat, iki saat. Əgər o sevdiyin insanın əli kürəyində belə bir sığal çəkirsə, bir başına sığal çəkirsə və yaxud çox əziz bildiyin, dəyərli bir insan sənə zəng edib, gəl otura bir çay içək, bir söhbət edək. Düşdüyün çətinliyi nədir, oradan səni köməkləşib çıxardaq. Onu gülə, mən həmişə deyirəm bunu, niyə bayaq danışanda Adil Azay dedim, yəni Adil Azayın oturub söhbət edəndə, onun gülər üzü insanın bütün depresiyasını məhv edir. Sevdiyim xanımın tutaşı bir xoş gülüşü, təbəssümü, o məni bütün depresiyadan çıxardır. Dünyada depresiya deyilən boş-boş, bunlar cəfəng bir şeylərdir mənə görə, bu subyektiv fikrimdir təbii ki. İnsanları. Hər sənki insanları anlamaq mənə lazımdır. Heç belə maraqlı da deyil. Mənə anlamaq lazımdır çiyindaşlarımı, sevdiyim xanımı, yol getdiyim dostumu, varsa atamı, anamı, qardaşımı, bacımı, övladımı. Amma bunlardan daha önəmli olan, bunlar hamısı biraz cıqqana kənarda olanlardırlar. Sevdiyin insan önəmlidir. Onu anlamaq lazımdır. Amma dünyanı, insanları anlamaq önəmli deyil, amma fəqət baxıram, insanları anlamaq çətindir.
Niye insanlar ucuz yolla daha çox gedir, daha ucuz yola daha çox meyilli olurlar? Niye? Mənə çatmır. Yəni gecə səhərə kimi, məsələn, tutaq ki, sosial şəbəkələrdə belə deyək də, ad çəkməyim, məsələn, bəlli bir sosial şəbəkə var ki, oturub məsələn belə saatlarla belə cəmaətin üzünə baxmaq mənə çatmır. Mənə doğrudan çatmır. Məsələn, mən boş olanda, məsələn, son bir həftədir, iki həftədir mən Nizami Gəncəvini oxuyuram, mən dəhşətə gəlirəm. Mən ona heyran qalıram. Mən oxumadım. Şeyx özü çağırdı ki, gəl mən oxu. O məni çağırdı. Sözümün canı o deyil. Sözümün canı budur ki, dünyanın bu gözəl, belə gözəl neymətləri olduğu halda insanlar necə belə boş bekar ola bilirlər? İnsanları anlamaq mənə çatmır. Bu sosial şəbəkələrdə bunun bacısına söz atır falan. O görmədiyi yerdə o bunun bacısına söz atır. Ümumiyyətlə. Çox qəribə bir dənə, üzr istəyirəm, istəyirəm bunu da silə. Qəribə bir dənə orgiya baş verir. Kütləvi pozğunluq baş verir. Və biz güya bundan pul qazanırıq. Əcəba, bu əxlaqsızlığın mədəni forması deyilmi? Bax, bunları anlamaq çətindir. Peşəkar aktyorlar, peşəkar rejissorlar, peşəkar sənətçilər oturublar TikTokda qəpik-qəpik pul yığırlar. Əcəba, bu dilənçilik deyilmi? Tıqlayın, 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 bu mənə çatmır, anlamıram. Məni bəyənim, məni bəyənim, məni bəyənim, bunu anlamıram. Kişili, qızlı, hamı öz şəklini çəkir, sosial şəbəkədə qoyur. Facebookdan bütün şəkillərimi sildim. Niyə? Mənim sözüm daha önəmlidir, yoxsa mənim şəkilim? Hə, bugün belə deyandım, sabir, əmin üzdü də. Bugün bu pencəyə giyindim, sabah o birisini giyindim, bir üçün o birisini giyindim. Fərqi nədir? Eyni adamam. 48 ildir bir sima ilə gəlmişdim bu dünyaya, həmin simanı qocalda gedirəm. Bunu 50 formada, 50 pozada vermək mənə çatmır. Ən qəribəsi, ən maralısı, insanların yalnız özlərini tərifləməsi, mən bunu anlamıram. Mən, yeri gəlmişkən sizin verilişiniz adı məndir, antireklam ilə reklamdır. Mən, nə qədər mən? Əcəba bu dünyada səndən başqa bir mən yoxdur mu ki, sən o mənlə danışasan? Hamı özündən danışır, hamı özünü tərifləyir, hamı özünü sevir. Nə yaxşı hamı özü ilə ailə qurmur, özündən dünyaya uşaq gətirmir. İnsan bu qədər özünə heyran mı olar? İnsan özünə bu qədər mi sevgi, insan özünü bu qədər mi sevər? Əcəba hansı kitabda hamı dindən, Qurandan danışır, hamı deyə qayistir. Hamı da özünü sevir. Dünyanı sevən yoxdur, insanı sevən yoxdur. Hamı xəyanət əhlidir. Hamı dərkən, yəni hamı nəzərdə tutmur, amma yuvarlaqlaşdıranda faiz etibarı nəzərdə, görürsən, çoxluq bu tərəfdədir. Hamı xəyanət edir. Kişi xəyanət edirdi. Harada yazılı bu? Harada yazılı bu? Və bunu deyən adam 3 gündən, 5 gündən sonra oruç tutur, namaz qılır. Niyə? Valla. Qonşum acdır, mən rahat yatıram və deyirəm ki, çörək kəsəndə bismillah deyir. Hədə bismillah deyir, qonşun acdır. Mən bunları anlamıram. Mən o mənə də deyirəm, mən insanları anlamıram. Bir insana çörək verirsən, bir insana su verirsən, içəndən su stəkan dibində qalan çırt sənin üzvə vurur. Mən bunu anlamıram. Bir adam, yıxılan adamı yerdən qaldırırsan, birinci zərbə sənə dəyir. Mən bunu anlamıram. Belə çıxır ki, mən heç nəyə anlamıram. Bu qədər. Ümumiyyətlə, bunlar hamısı nisbi şeylərdirlər. Yəni, xoşbəxtlik baxımından. Xoşbəxtlik nisbi bir şeydir.
Ustadımın sayəsində mən Lütfüzadənin qeyrisəlis çoxluqlar nəzəriyyəsini anlayan, dərk eləyən, bilən demirəm, təxminən anlayan, dərk eləyən və sənət yolumu o qeyrisəlis çoxluqlar nəzəriyyəsinin işığını tutub gedən bir sənətçiyəm. Mənim üçün belə durum şeir deyim, durum aktyorluq edeyim, mənim üçün maraqlı deyil o. Mən indi hamı bunu deyir, çox qəribədir ki, hamı deyir, mən ruhumdan pay verirəm, heç ruh nədir bilmirik, özünü dərk eləmir. Mən özünü dərkə gəlib çatana kimi 25 il Vaqif İbrahimoğlunun dizinin dibindən əl çəkməmişəm. Ki mən anlayayım ki, mən kiməm? Mən kiməm? Mənim dünya nə vecimə? Mən özümü araşdırıram, mən özümü dərk eləməyə çalışıram. Və bir ömür buna çatmayacaq, mən təxmin edirəm. Qayıdıram xoşbəxtliyə. Bu nisbi anlayışdır. Xoşbəxtlik olmur. Mən əbədi xoşbəxtlik, şizofrenik deyilik ki, əbədi xoşbəxtlik yaşayaq, yox. Xoşbəxtliyə gedən yox, o qədər çətinliklərdən keçir. Orada bədbəxt məqamlar var, orada gözyaşı var, orada kədər var, orada nəfsi cıloblamaq, Şeyx Nizaminin sözüdür, deyir, nəfs yüyənsiz atdı. Biraz boş bıraxsın, o şaxı qalxacaq, çırpınacaq, əlindən çıxacaq. Xoşbəxtlikdə hər şey var. Xoşbəxtlik anlar yaşamaq üçün çox şeylərə qalib gəlməlisən. Xoşbəxtlik belə elə verdim, get xoşbəxt ol. Mənə ev verdilər, mən xoşbəxt oldum. Mənə maşın verdilər, mən xoşbəxt oldum. O xırda şeylərdir. Xoşbəxtlik başqa şeydir. Xoşbəxtlik başqa şeydir. Xoşbəxtlik sənin yolunu gözləyən var. Xoşbəxtlik budur. Səni özləyən var, sənin üçün darıxan var. Sənə nəfəsini, baxışını, sənə hər şeyini verməyə hazır olan bir kəs varsa, sən xoşbəxtsən. Daha dəqiq desək, o məqamda xoşanların daha çox olur. Amma o xoşbəxtliyin içində bir gün ata itirirsən, o xoşbəxtliyin içində bir gün ana itirirsən, bir gün qardaşın bir tərs baxır sənə, orada biraz pəjmürdə olursan. Ona görə bütöv bir xoşbəxtlik olmur. Mən hər gün Allahdan dua edirəm ki, Ya Rəbbim, xoşanlarımı daha çox ver mənə ki, sevdiklərimə daha çox xoş nələrsə yaşadım. Çünki mənim sevdiyim insana, sevdiyim insanlara bəxş elədiyim xoşbəxtlik fizikanın qanunu olaraq təsir əks təsirə bərabərdir. O xoşbəxtliyi verdiyin anda bir xoşbəxtlik qayıdır insana dalğa kimi. İnsan onda xoşhal olur, xoşbəxt olur. Önəmli olan budur. Xoşbəxtlik verilmir. Xoşbəxtlik qazanmaq lazımdır. Zaman-zaman da əksi olur. O xoş halı verirsən, arxadan bıçaq gəlir, filan gəlir. Biz o bıçaq vuran insanları xoşbəxtliyimizdən kənara atırıq. Çör-çöpü sahilə tulluyur dəniz. Dənizin dibində gövhər qalacaq. Bizim, biz insan olaraq o çör-çöpləri sahilə tullamağı bacarmalıyıq ki, bizim içimizdə mirvari kimi ağ sədəf qalsın ki, xoşanlarımız daha çox olsun. Biz insanlardan, bəzən elə insanlar var, biz onlardan qaçırıq ki, içimiz rahat olsun, içimiz gözəl olsun. Bu qədər xoşbəxtlik nisbi anlayışdır. Sadəcə biz çalışırıq ki, xoşanlarımız çox olsun ki, ömrümüz xoşhal keçsin.